Azərbaycan Respublikasının Energetika Nazirliyi və Britaniyanın BP şirkəti arasında Zəngilan-Cəbrayıl zonasında 240 MW gücündə günəş elektrik stansiyasının tikintisi layihəsinin qiymətləndirilməsi və həyata keçirilməsi fəaliyyəti üzrə əməkdaşlığa dair icra müqaviləsi imzalanıb. Bu müqavilə əsasında BP şirkətinə bir il ərzində bütün detallı araşdırmalarını aparması üçün vaxt verilir. Bu sənəd işğaldan azad olunmuş ərazilərdə yaşıl enerji zonasının yaradılması, Azərbaycanın bərpa olunan enerji sektorunun inkişafı ilə bağlı strateji qərarı və 2030-cu ilədək karbon qazı emissiyalarını 35%-ədək azaltmaq öhdəliyinin, BP-nin isə 2050-ci ilədək xalis sıfır emissiyalı şirkətə çevrilmək strategiyasının icrası çərçivəsində imzalanıb. İcra müqaviləsi çərçivəsində əməkdaşlıq, günəş enerji layihəsinin texniki və kommersiya aspektində qiymətləndirilməsini, stansiyanın layihələndirilməsini, maliyyələşdirilməsinin təmin edilməsi və yekun investisiya qərarının qəbulu kimi istiqamətlərə əhatə edir. İllik olaraq 240 MW-lıq günəş stansiyasının istehsalı kifayət qədər böyükdür. Bildiyiniz kimi, Qarabağın cənubu, Cəbrayıl və Zəngilan rayonları Azərbaycanda Naxçıvandan sonra günəş radiasiyasının ən yüksək olduğu ikinci bir bölgədir. Və burada ümumi istehsal həmin günəş elektrik stansiyasından 500 milyon kWh olaraq hesablanır. Bu da ən mühafizəkar hesablamalarla 100 mindən çox ailənin elektrik enerjisi ilə məişət səviyyəsində təmin olunması mənasına gəlir. Bütün bu addımlar Qarabağı yaşıl enerji zonası olaraq görmə planının tərkib hissəsidir. Bildiyiniz kimi burada 140 MW-lıq su elektrik stansiyaları Xudafərin və Qızqalası yaxın illərdə istismara veriləcək və bu 140 MW-a əlavə olaraq 240 MW-lıq bir stansiyanın da günəş stansiyasının da fəaliyyətə keçməsi dediyim kimi yaşıl enerji zonası konseptində artıq ciddi irəliləyişlər mənasına gəlir. Bu icra müqaviləsi detallı məsələlərin həllindən sonra tikintiyə başlamaq üçün lazım olan müqavilələrin imzalanması üçün kontekst yaradan bir müqavilədir. Elnur Soltanov həmçinin bildirdi ki, Qarabağda mövcud su elektrik stansiyalarının potensialı 100 MW-dan çoxdur ki, bu layihənin icrasından sonra Qarabağda 240 MW-lıq su, 240 MW-lıq günəş elektrik stansiyaları mövcud olacaq. Burada bütün layihə Azərbaycan dövlətinin büdcəsinə müraciət etmədən və xarici investisiya hesabına ilkin mərhələdə həyata keçirilməsi nəzərdə tutulur. Bütünlükdə baxsaq, bu 200 milyon dolların üzərində bir yatırım deməkdir. Qarabağ kimi bir bölgəyə bir neçə ay əvvəl artıq hələ də işğal altında olan bir bölgəyə bu qədər qısa bir dönəm ərzində bu qədər yüksək məqamdan yatırım siqnalı, bu sülhün qalıcılığının siqnalıdır. Bu digər şirkətlərə Qarabağın yatırım üçün əlverişli olduğu siqnalıdır. Bu artıq problemli günlərin geridə qalmasının siqnalıdır və o mənada iqtisadi aspektinin ötəsində bunun siyasi və strateji əhəmiyyəti çox əhəmiyyətlidir. Elnur Soltanov həmçinin qeyd etdi ki, Energetika Nazirliyi Mastar və Aquapower şirkətləri ilə ümumilikdə 240 MW külək və 230 MW gücündə günəş elektrik stansiyalarının tikilməsi üzrə oxşar icra müqavilələri imzalayıb. Artıq adı çəkilən şirkətlərlə tikintilərə başlanılması ilə bağlı müqavilələrin imzalanması istiqamətində işlər həyata keçirilir və yaxın müddətdə tikintilərin başlanılması planlaşdırılır.